Zəngəzur dəhlizinin açılması ən təməl elementlərdən biridir regionda gələcək sülhün bərqərar olması üçün. Əgər bizə bu imkan verilməsə, sülh haqqında danışmaq çətin olacaqdır. Böyük ehtimalla mən düşünürəm ki, bu Azərbaycan tərəfinin istəyi və tələbi ilə baş verib. Salam, bir neçə gün əvvəl Ermənistan Xarici İşlər Nazirliyi regional kommunikasiyaları dair maddənin Azərbaycanla qarşılıqlı razılaşma əsasında sülh müqaviləsi layihəsindən çıxarıldığı barədə bəyanat yaydı. Burada söhbət təkcə Zəngəzur dəhlizi adlandırılan yoldan yox, bütün nəqliyyat kommunikasiyalarının açılmasından gedir. Bu mövzu bütövlükdə müqavilədən çıxarılıb. İki ölkə arasında dəmir yol və avtomobil yolunun açılması ilə bağlı layihə var idi. Sülhdən sonra gediş-gəliş bərpa olunmalı idi. İlham Əliyev çıxışlarında Zəngəzur dəhlizi adlandırılan layihənin artıq reallığa çevrildiyini vurğulayıb və bildirmişdi ki, bu reallıq alınmadığı təqdirdə digər nəqliyyat kommunikasiyaları da açılmayacaq. Zəngəzur dəhlizinə gəldikdə artıq bu dəhliz reallıqdır və Zəngilan rayonunun ərazisindən keçən həm dəmir yolu, həm avtomobil yolu nəinki Azərbaycanın əsas hissəsini Naxçıvan Muxtar Respublikası ilə birləşdirəcək. Eyni zamanda beynəlxalq yük daşımaları üçün yeni bir yol olacaq. Beynəlxalq bir yol olacaq. İndi nəqliyyat kommunikasiya bəndinin saziş şərtlərindən çıxarılmasını siyasətçilər müxtəlif şərh edir. Xəzər Hərbi Tədqiqatlar İnstitutunun rəhbəri Cəsur Sümərinli ehtimal edir ki, bu Azərbaycan tərəfinin tələbi ilə sülh sazişi gündəliyindən çıxarılıb. Azərbaycan tərəfi ümumilikdə bölgədə sıfır vəziyyətinin yaranmasının tərəfdarı kimi çıxış edir. Hərəkətlərindən bu müşahidə olunur. Bu sıfır vəziyyəti nə deməkdir? Sıfır vəziyyəti o deməkdir ki, Ermənistanın Azərbaycana qarşı bundan sonra hər hansı bir iddiası olmayacaq. Azərbaycanın da Ermənistana qarşı bundan sonra hər hansı bir iddiası olmayacaq. Bu o deməkdir ki, nə ermənilər Azərbaycana qayıdacaqlar, söhbət Qarabağdan gedir, nə də azərbaycanlılar deməli Ermənistana o əski torpaqlara qayıdacaqlar. Yəni tərəflər yəni bununla bağlı yəqin ki danışıblar, razılaşıblar və bu Azərbaycanın maraqlarına cavab verir. Rəsim Bakının ritorikasında, siyasi ritorikasında, bəyanatlarında həmişə bu məqam özünü göstərib ki, Azərbaycan Ermənistanla münasibətlərində sıfır vəziyyətinin tətbiq olunmasına tərəfdardır. Və bu baxımdan əlbəttə ki, Azərbaycanın Ermənistana qarşı hansısa bir Zəngəzur dəhlizi iddiasını irəli sürməsi deməli tərəflər arasında münasibətlərdə yenidən gərginlik yarada bilərdi və bu sıfır vəziyyətindən çıxmaq deməli təhlükəsi yarada bilərdi ki, onun da qarşısında Ermənistan da Azərbaycanın isə tələb edə bilərdi və s. Yəni gərginlik həmişə qalacaqdı, yəni həm indi, həm də gələcəkdə. Yəqin ki, böyük ehtimalla Azərbaycan tərəfi məhsul sazişinin sıfır deməli vəziyyət formatında imzalanmasına tərəfdar olduğundan bu mövzunu gələcək danışıqlar üçün saxladığını bəyan edir. Cəsur Sümərinli deyir ki, Azərbaycan anlayır ki, Zəngəzur dəhlizini əldə edə bilməyəcək bu məsələdə Ermənistana qərbdən xeyli böyük dəstək var. Bunun fonunda Azərbaycan bu dəhlizdən ötürü hərbi əməliyyatlara başlasa, bu artıq başqa ölkənin suverenliyini pozmaq hesab edəcəkdir. Bu da Azərbaycanın beynəlxalq təzyiqlərə tuş gəlməsinə gətirib çıxarardı. Politoloq Əli Əsgərli də düşünür ki, sülh sazişinə bütün bəndləri yığıb, bütün problemlərin həllini bir dəfəlik həll etmək işin uzanmasına səbəb olur. Bu səbəbdən Zəngəzur dəhlizdə daxil olmaqla nəqliyyat kommunikasiya məsələlərinin həllini təxirə salmaq Azərbaycanın lehinədir. Azərbaycan əlbəttə ki, bu Zəngəzur koridorundan faydalanacaq müəyyən şəkildə. Bunun texniki cəhətləri var. Oradan Azərbaycan nə qədər yük keçirə bilər? Tutaq ki, tonnajı nə olmalıdır? Yükün mahiyyəti nədən ibarətdir? O gömrük vergisinə tabidir, tabi deyil. Ondan sonra kim yoxlayacaq onu? Kim nəzarət edəcək o koridora? Bunlar hamısı ciddi məsələlərdir. Yəni, bunlar o qədər ciddi, detallı məsələlər ki, bunlar uzun müzakirələr tələb edir. Amma bu bir tərəfdən, əgər ona fokuslansa tərəflər, o zaman sülh müqaviləsi qalır bir kənarda. Ən doğrusu nədir? Ən doğrusu Azərbaycan bir an əvvəl, nə qədər tez mümkündürsə, o qədər tez bir zaman içində bu sülh müqaviləsini imzalasın. O Zəngəzur koridoru məsələsində qoysun kənara hələlik. Ermənistan gələcək ona. Niyə gələcək? Çünki Ermənistanın ona daha çox ehtiyacı var, nəinki Azərbaycanın.
İndi böyük mənada Azərbaycanın çox ehtiyacı var, çünki Türkiyə ilə bağlar qurulur. Türkiyənin Azərbaycan vasitəsilə Zəngəzur koridorundan keçərək Orta Asiya ilə, Mərkəzi Asiya ilə bağlar qurulur. Bu mənada Azərbaycana lazımdır, amma kiçik mənada, Naxçıvan mənasında Azərbaycanın çox ehtiyacı da yoxdur. Azərbaycan artıq onun yollarını tapıb ki, Naxçıvandan necə kommunikasiya saxlasın 35 il ərzində. Azərbaycanla Ermənistan arasında sülh sazişinin əsas maneə faktoru kimi demək olar hər zaman Rusiyada göstərilib. İndi nəqliyyat kommunikasiya şərtlərinin sazişdən çıxarılması sülhə doğru atılmış böyük addım hesab edilir və güman edilir ki, sülh sazişinin reallaşması çox yaxındadır. Sülh sazişinin sürətlənməsini həm də Rusiyanın Qafqazda zəifləməsi ilə izah edirlər. Zəngəzur məsələsinin qlobal maşdabda mahiyyətini anlasaq görürük ki, ermənilər nə zamansa Zəngəzur koridorunu önləmək üçün əllərindəki vasitədən və ya bunu arzulanmayan qüvvələr əllərindəki vasitədən genində bulunan istifadə edə bilməyəcəklər. Çünki bunun çox ciddi qlobal əhəmiyyəti var və bunun arxasında maraqlı olan beynəlxalq münasibətlər sistemidir, qlobal güclərdir və maliyyə qruplarıdır. Və bu daşınmadan, lojistikadan, karbohidrogen ehtiyatlarının şərqdən qərbə daşınmasında və s. Yaşıl enerjinin daşınmasında maraqlı olan qüvvələr Zəngəzur koridorunun açılmasında maraqlıdır. Ona görə də Azərbaycan tərəfi xüsusi olaraq bundan faktordan istifadə etmədi, amma Azərbaycan tərəfinin əlində ciddi kozurlar var. Bir də bir şey unutmaq lazım deyil ki, təbii ki, Ermənistanın içərisində də erməni milliyyətçi ideologiyasından kilsənin tətiklədiyi insanlar var və onlarda revanşist hisslər var. Bu mərhələdə həm də Zəngəzur koridoru məsələsinin qoyulması, koridorun açılması, Azərbaycan sərmayəsinin, dövlətinin orada dominant rolu təbii ki, Ermənistanın içərisində provokativ qüvvələri manipulyasiya etmək üçün başqalarına imkanlar tanıyır. Bu mənada əslində Azərbaycan həm də bu vasitə ilə, həm Ermənistanın sülh sazişində, qlobal kommunikasiyaların açılmasında maraqlı olan Azərbaycanla dinc münasibətlərin tərəfdarı olan Paşinyan iqtidarının əlinin güclənməsinə də xidmət edən bir faktordur. Çünki biz maraqlı deyilik ki, Ermənistanda revanşist, militarist hisslərlə yaşayan qüvvələr yenidən hakimiyyətə gəlsin. Bu mənada Zəngəzur koridorunun sülh sazişində şərt kimi aradan qalxması bütün mənalarda həm Azərbaycanın beynəlxalq imicinə müsbət təsir edən faktordur, həm də risksiz məsələdir. Rusiyanın mövqeyi Qafqazda zəifləyir. Bu açıq-açıq müşahidə olunur və əlbəttə ki, bunun nəticələrindən biri də Zəngəzur dəhlizi ilə bağlı məsələdir ki, daha yəni ki, bu Zəngəzur dəhlizindən, bu mövzudan Rusiya hakimiyyəti Paşinyan hakimiyyətinə qarşı bir təzyiq rüsayı kimi istifadə etmir. Amma düşünürəm ki, bu problem gələcəkdə yenidən gündəmə gələcək. Əgər Azərbaycan və Ermənistan arasında deməli, sülh sazişi imzalanacaqsa və tərəflər arasında müəyyən müddətdən sonra geliş-gəliş tətbiq olunacaqsa, bu Zəngəzur dəhlizi söhbəti yenidən ortaya çıxacaq. Yəni ki, bu nəqliyyat dəhlizləri müxtəlif həm Azərbaycan ərazisindən, həm Ermənistan ərazisindən tərəflər qarşılıqlı şəkildə mənfəət güdərək bu dəhlizlərdən istifadə edəcəklər. Yəqin ki, o zaman bu artıq problem kimi deyil, yəni bu dəhliz söhbət problemi kimi deyil, bir qarşılıqlı mənfəət hədəfi kimi ortaya çıxacaq.